Salam, Real İnterviu efirdədir. Azərbaycan Respublikası Prezidentinin 1 Mart 2019-cu ildə imzaladığı kinematografiyanın inkişafına dair bəzi tədbirlər haqqında sərəncamda çox vacib bir bənd vardı. Daha doğrusu bu bənddən irəli gələn məsələlərin icrası vardı ki, biz də bugün Real İnterviu-də məhz həmin məsələlərdən danışacağıq. Söhbət Azərbaycan kinosunun beynəlxalq əlaqələrindən gedir ki, bu da əlbəttə ki, yerli kinematografın inkişafı üçün çox mühüm əhəmiyyət kəsb edən bir məsələdir və elə bizim də qonağımız Azərbaycan Respublikası Mədəniyyət Nazirliyinin kinematografiya şöbəsinin müdiri Rüfət Həsanovdur. Rüfət Həsanov elə bu günlərdə iki ölkədə, Rusiya və Türkiyədə keçirilən kinematografiya görüşlərində, tədbirlərində iştirak edib və həmin tədbirlərin təəssüratını, eyni zamanda həmin tədbirlərin gələcək perspektivdə bizə nələri vəd etdiyini bizə indicə hazırda açıqlayacaq. Rüfət müəllim, hər vaxtınız xeyir, xoş gəlmisiniz. Çox sağ olun. Rüfət müəllim, başlayaq mayın sonlarından. Ha vaxt ki, siz demək, Moskvaya nümayəndə heyətinin tərkibində yola düşdünüz və Moskvada bir çox faydalı görüşlər oldu, xüsusən Ümumrusiya Kinematografiya İnstitutunda, hansı ki vaxt ilə Ümum İttifaq Dövlət Kinematografiya İnstitutu adlanırdı. Gəlin elə bax, bu Moskva görüşlərindən başlayaq, onun belə deyək, təfərrüatı və gələcəkdə Azərbaycan kinosu üçün hansı perspektivləri aşmaq imkanlarından. Buyurun. Təbii ki, müştərək istehsal mənə elə gəlir ki, bir şərtdir artıq. Yəni, biz baxsaq dünya kinematografiyasında baş verən proseslərə, istənilən festivalda, bugünlərdə Cannes festivalının siyasi açıqlandı, deməli, iştirak edən filmlər. Biz ora nəzər salsaq, görəcək ki, filmlərin, layihələrin əksəriyyəti müştərək istehsaldır. Və biz dəfələrlə bunu sizinlə hətta müzakirə eləmişik. Niyə bunun məntiqi və bunun perspektivləri haqda? Bizdə təəssüf ki, bu praktika yox idi, təzə-təzə yaranır. Amma biz onu qeyd eləmək istəyirik ki, məsəl üçün, bu il və keçən il dövlət dəstəyi ilə istehsala buraxılan filmlərin əksəriyyəti müştərək layihələrdir. Həmin layihələrin arasında Almaniya ilə, Fransaya ilə, ABŞ ilə, səhv eləmirəmsə, Türkiyə ilə, yəni ortaq layihələrimiz artıq var və mövcuddur. Əslində, biz istənilən bölgəyə baxsaq, Skandinaviyaya baxsaq, Balkan ölkələrinə baxsaq, orada bu praktika 10 il, 15 il, 20 il əvvəl artıq yaranıb, inkişaf edir. Yəni ki, istənilən Danimarkanın filminə baxanda orada co-production, yəni ki, müştərək istehsal, ortaq istehsal Danimarka ilə Norveçdir və yaxud Danimarka ilə İsveçdir. Bölgədə olan ölkələr bir-birlərinə dəstək görür və festivallara da qatılanda bu da öz müsbət təsirini göstərir. Çünki artıq bir ölkə yox, bir neçə ölkə marağındadır bu prosesin ki, film qəbul olunsun festivala və s. və ilaxı, onun satışı ilə bağlı tədbirlər görünsün. Balkan ölkələrində həmçinin, baxırsan, Montenegro, Serbiya, Bosniya, baxmayaraq ki, o bölgədə də müəyyən təzyiq problemlər var idi 10 illər əvvəl, amma onlar da dəstək görür bir-birinə və Sarayev festivalında mən özün şəxsən bunu müşahidə eləmişdim. Təbii ki, bizim bölgədə olan böyük istehsalçı şirkətlər Türkiyədə və Rusiyadadır. Yəni ki, məsəl üçün, Rusiyada bizim həmkarlarımız var, hansı ki, Forbes jurnalının, nə bilim, top 20 prodüserlərin siyahına daxil olublar. Yəni ki, Rusiyada, məsəl üçün, bizim həmkarlarımız var, hansılar ki, GITIS-də və yaxud digər universitetlərdə dekan işləyir, dərs deyir. Yəni, əslində, həm Türkiyədə, həm Rusiyada biz görüşəndə ilk
ilkin olarak biz deməli bizim həmkarlarımızla görüşdük. Hansı ki, hansılar ki orada fəaliyyət göstərir, məhz audiovizual sektorda, kino sektorunda fəaliyyət göstərir. Və çox maraqlı fikir mübadiləsi oldu. Əslində bu cür tədbirlər mütləq lazımdır. Çünki onların sualları var, onların hansısa ola bilsin ki, ortaq layihələri var bizimlə, yəni ki, belə bir iddiaları var, arzuları var. Yəni, mənə elə gəlir ki, bu çox xoş bir, yəni, məntiqli bir yanaşmadır ki, biz həmin bu resursdan istifadə eləyək. O ki, qaldı Rusiya səfərimizə, biz orada qeyd elədiyiniz kimi, deməli, GİT-in rektoru ilə görüşdük, Vladimir Sergeyeviç Malışovla. Əslində, onu mən 10 ildən artıq tanıyıram, çünki mənim, belə deyim, ilk addımlarım bu sahədə, kino sektorunda. Səhv eləmirəmsə, 2010-cu ildə Azovda, Rostovda keçirilən VGİK-in deməli, yay məktəbində belə bir tədbir var idi və mənim qısa metrajlı sənətli filmim o vaxt, yəni ki, mükafat almışdı. O mənim ilk, belə deyim də, peşəkar mükafatım idi. Və o vaxtdan bizim, yəni ki, belə çox səmimi münasibətimiz var. Həm VGİK-lə ümumiyyətlə və xüsusən VGİK-in rektoru ilə biz o ilə görüşdük, fikir mübadiləsi apardıq. Yəni ki, mənə elə gəlir ki, bu sahədə nəinki kino, daha çox kino təhsil, kino təhsilindən söhbət gedirsə, bizdə, yəni ki, məhz VGİK-lə adət ənənəmiz var. Nəinki VGİK-lə, hətta VKSR-lə, Vışı Kursa Scenarist Rejissor. Yəni ki, bəli, bu Sovet dövründən qalma Sovet bir ənənədir və onunla davam edib həmişə. Ramiz Fətəliyev, Vagif Mustafayev, səhv eləmirəmsə İbrahim Bəyevlə qardaşları, Cangir Mehdiyev, onlar VKSR-də öz təhsilini almışdılar. Və VGİK-də Aleksandr Batalovun kursu var idi, deməli, Azərbaycan kursu. Orada həmin də Ömərova, məsəl üçün, həmin bu kursu bitirmişdi, mən bildiyim qədər və s. və ilaxır. Və biz elə bir ilkin qərara gəldik ki, bu sahədə, deməli, yəni ki, inkişaf etmək lazımdır bu sahədə bizim, belə deyim də, mübadiləmizi. Çünki əgər belə, yəni deyirəm, belə bir resurs varsa, belə bir adət varsa, o məntiqlidir ki, davam edək. Aha. Rüfət müəllim, gəlin indi də Türkiyə səfərinə toxunaq. Çünki Türkiyədə festival da keçirildi və burada da biz görürük. Orada demək, Bakı Media Mərkəzinin istehsal etdiyi film mükafata layiq görürdü. Fuad Quliyevin bu mükafat alma anıdır. Ümumiyyətlə, gəlin daha geniş miqyasda yanaşaq bu səfərə. Türkiyə səfəri. Müştərək istehsal, yaxud gələcəkdə kinematografiya əlaqələrinin inkişafı baxımından bizə nələri vəd edir, nələri qazandıracaq. Və bir məsələni də xüsusi vurgulamaq lazımdır ki, bir neçə ay öncə, hətta demək, Türkiyədə siz səfərdə olarkən, rəsmi Mədəniyyət Nazirinin rəsmi nümayəndəyəti səfərdə olarkən, Anar Kərimov Türkiyənin demək, aparıcı media qurumlarına müsahibəsində müştərək filmin çəkilməsi barədə, xüsusilə Qarabağ müharibəsi devrindən bəhs edəcək, filmlərin çəkilməsi barədə anons vermişdi və o da kifayət qədər populyar idi. Bu səfəri, həmin o səfərin davamı kimi sırf kinematografiya üzrə hesab etmək olar mı? Yoxsa burada daha başqa məsələlər artıq gündəmə gətirilir? Bir növ hesab etmək olar. Əslində, belə deyim, bizim bu səfərin əsas məqsədi nə idi? Məni həmin bu film festivalda Münsiflər Heyətinin üzvü kimi cəlb etmişdilər, çağırmışdılar həmin bu festivala. Və əslində, bizə çox xoş oldu ki, Novruz Holiday adlı deməli, video çarx film deməli, qalib gəldi, Azərbaycanı təmsil edib qalib gəldi həmin bu festivalda. Amma biz bu fürsətdən istifadə etdik və həm istehsalçı şirkətlərin nümayəndələri ilə, həm deməli, Mədəniyyət Nazirliyin, Mədəniyyət Nazirin müavini ilə orada görüşdük və məhz Türklər demişkən bu konuda müzakirələr apardıq. Əslində, yenə deyirəm, bu müştərək istehsal
indiki reallıqlarda ən məntiqli yanaşmadır və onu dərinləndirmək üçün, yəni ki, bu istiqamətdə daha böyük işlər görmək üçün bu əla bir fürsətdir və artıq deyə bilərəm ki, bizim artıq istehsalda olan bir neçə firmimiz Türkiyə ilə müştərək istehsaldır. Yəni ki, bu proses artıq başlayıb və bir neçə iddialı layihələrimiz var. Onu da biz, yəni ki, müzakirə edirik və çox ümid edirik ki, yaxın vaxtlarda rəsmi açıqlamada biz artıq, yəni ki, bəyanat verə bilərik hansı layihələrdir. Yəni ki, mövzu bəllidir, mövzu, yəni ki, Vətən müharibəsi, ikinci vətən müharibəsi bizim, yəni ki, şanlı qələbəmiz və Azərbaycan-Türkiyə qardaşlığına həsr olunmuş layihələrdir. Ya, və Rüfət müəllim, elə burada olmanızdan istifadə edərək bir məsələ ilə bağlı istərdim ki, münasibət bildirəsiniz. Hətta ötən həftə, hətta deyərdim 10 gün bundan qabaq, Milli Məclisin Mədəniyyət Komitəsinin sədri Qənirə Paşayeva bir çıxış etdi və həmin çıxışda kinematografiya ayrılan xərclərin az olduğunu və daha da artırılması labirliyini qeyd etdi. Söhbət bugün ayrılan 6,5 milyon manatdan gedir, hansı ki o vəsait ayrılıb, dövlət büdcəsində o vəsait var. Amma söhbət hansı məbləğin artırılma ehtimalından gedir? Yəni, əlbəttə ki, böyük film istehsalı ilə müqayisədə bu kiçik bir məbləğdir, amma dövlət Azərbaycan kinosuna mütəmadi öz dəstəyini göstərir. Bəli. Bu məsələyə istərdik, qısaca münasibət bildirəsiniz. Efir vaxtından istifadə edərək. Düzdür, biz deyirik ki, bu 6,5 milyondur, amma nəzərə alaraq ki, onun 18%-i ƏDV-dir. Əslində, demək olar ki, 1 milyon artıq, yəni ki, qayıdır. 5,5 milyon qalır. 5,5 milyondur və bu 5,5 milyona, yəni ki, bizim artıq bu illi planımız, istehsal planımız hazırdır. Və onu da mən qeyd eləmək istəyirəm ki, bu 5,5 milyona biz həmin bu ədəvini nəzərə almasaq. Ora nəinki istehsal, ümumiyyətlə kino xərcləri, kinoya ayrılan vəsaitdir bu. Hər şey ora daxildir. Tədbirlər, yəni ki, həm sənətli, həm bədii, həm animasiya filmləri, kino günləri, deməli, hər şey o məbləğə daxildir. Və biz, yenə deyirəm, artıq 2-3 tam metrajlı film buraxılıb, müştərək istehsal olan filmlərdir, qeyd etdiyim kimi. Və həm də xoş xəbər ondan ibarətdir ki, məsəl üçün, mən onu da xüsusən vurğulamaq istəyirəm ki, bu 6 ay ərzində bizim 5 layihəmiz artıq çox nüfuzlu, ciddi beynəlxalq platformalarda iştirak edir layihələrimiz. Məsəl üçün, Asif Rüstəmovun Mərmər Soyuğu adlı layihəsi, hansına ki, Mədəniyyət Nazirliyi dəstək gördü bu layihəyə. O, deməli, Roskino və Triestə çox nüfuzlu bir festival, Triestə Film Festivalının ortaq bir layihəsi var. O da pitchingdir və deməli, yüzlərlə film arasında 26 layihə seçilmişdi və o layihələrindən biri Asif Rüstəmovun, yəni ki, Mərmər Soyuğu layihəsi. Bəli, biz də bu barədə məlumat təqdim etmişdik yeri gəlmişkən. Sarayeva Film Festivalının CineLink bölməsi var. O da bir növ pitching, yəni ki, layihənin təqdimatı. İsmailov Səfərəlinin və Teymur Hacivin layihələri ora daxildir, hansına ki, Mədəniyyət Nazirliyi dəstək olmaq niyyətindədir. Aha, elə bunu da əslində kinomuzun beynəlxalq əlaqələrinin bir tərkib səs kimi hesab etmək olar. Təbii ki, təbii ki. Yəni, belə deyim, biz son 10-15 il ərzində mənə elə gəlir ki, biraz sadə öləv yanaşırdıq bu proseslərə. Biz elə bilirdik ki, filmi istehsal elə göndər festivallara və festivallarda, yəni ki, qalib gələ bilərsən, tutaq ki, ölkəni təmsil edə bilərsən. Amma reallıq biraz başqadır. Reallıq ondan ibarətdir ki, sənin layihəni öncədən bilməlidirlər. Bəli. Məsəl üçün, mən şəxsi təcrübədən bunu bölüşə bilərəm. 3 il əvvəl biz həmin bu CineLink-də
həmin bu Teymurla İsmail qatıldığı bölmədə biz daxildəki adayla orada iştirak elədik. Artıq, yəni belə deyim, orada olan bu sahədə işləyən, çalışan prodüserlərimi deyim, kinematografçılarımı deyim, sales agentləri, yəni ki, satış agentləri mi deyim? Satış bəli agentləri. Bəli, yəni ki, belə deyim, kino ictimaiyyəti Avropada artıq artıq yəni tanış oldu həmin bu layihə ilə. Növbəti il biz orada iştirak elədik work in progress bölməsində. O da nə deməkdir? Film hazır olanda sən filmin bəzi səhnələrini göstərirsən. O da bir növ pitching kimi bir şeydir. Bir prosesdir, bir təşəbbüsdür. Və artıq 2 il dalbadal eyni layihəni sən təmsil edirsən orada və təbii ki, öz ölkəni təmsil edirsən. 3-cü il biz qatıldıq artıq hazır filmlə və yəni ki, qalib gəldi. Bu, normal, məntiqli bir yanaşmadır. Yoxsa ki, oturub filmi istehsal edib və birbaşa festivallara göndərmək heç kim tanımır. Səni, yəni artıq bu məlum olur ki, bu festivala təqdim etməyə qədər müəyyən bir mərhələ var ki, onu keçməlisən. Hətta mən bilirəm ki, hətta filmin qaralma versiyası da təqdim olunur bəli, ilkin bəli, mərhələdə. Təbii ki. O ki, qaldı sizin sualınıza. Təbii ki, bu cür vəsait böyük iddialı layihələr üçün o məhduddur. Yəni biz Qəndirə xanımla görüşəndə bizim böyük bir görüşümüz var idi. Osman Sınav və onun Türklər demişkən ekipi, bəli. Yəni ki, komandası gəlmişdi Azərbaycana. Bizim yəni ki, görüşümüz oldu və belə deyim, böyük iddialı layihə üçün bu cür maliyyə yəni məhduddur. Bizim belə bir təşəbbüsümüz var. Rusiyanın 5 şəhərində Azərbaycan filmləri retrospektivini biz hazırlamışıq. Sovet dövründən tutmuş müasir kinoya kimi 15-20 film kinoteatrlarda nümayiş olunacaq geniş ictimaiyyət üçün. Təşəkkür edirik bir daha. Qeyd edək ki, studiyamızın qonağı Azərbaycan Respublikası Mədəniyyət Nazirliyinin kinematografiya şöbəsinin müdiri Rüfət Həsənov idi. Biz Rüfət müəllimlə kinematografiya şöbəsinin Rusiya və Türkiyədə keçirdiyi görüşlərdən və gələcək perspektivlərdən danışdıq. Salamat qalın.